Kanala abone olmağı ve bildirişler açmağı unutma. Aslında burada bir şey ne öğrendim? Öğrendim ki burada boş boşuna dalaşma mənası yoxdur. Zombiler şeydi, noobdular. Niye azot üç şey gəlir daha? Estürlerinde pul gəlir, da ne gəlir ki? Hə, vabşim, ne təqdim eləmədi özümüzü babaş, yadımızdan çıxdı həmişək kimi. Yaxşı, təqdimatlar sənlik deyil, bilirik. Hər ehtimala qarşı bir daha salamlayım, salam hər vaxtınız xeyir dostlar, Trigint Septem kanalına hoş gəlmişsiniz, çoxdan da salamlama eləmirdim bir çox videoda. Bu dəfə babaşla nə oynuyuruq? Sən kim qozunu alır salamlamağı? Heç kim. Alanlar var, niyə yalan deyim, neysə. Dying Light oynuyuruq, özə co-op oynuyuruq. Babaşla zombilərin arasında yaşayırıq, qaçırıq, nəsə bir şey eləyirik. Bir tane zombiyə şapalaq qoyum, gedim, hə. Ha. Boş boş da ara gedirik zarfatsız biz. Bu da işarə yazıb da. Mən prosto hə fikrim dağıldı. Hə. Bu oyunu co-op-nu oynamaq üçün gerek əvvəla single player'ın bir hissəsini keçəsən, sonra oy bilə. Götü üstə girdim ya onun içinə. Hə. Aa, həkimin yanına gəldik. Ay bilə şey elədim. Hə, co-op-nu gerek birinci Bula, yadımdan çıxdı, nə deyirdim? Hə, co-op oynamaqsan yerə single player-da bir hissəni keçəsən, bir hissəni keçəndən sonra co-op açılır. Belə. Vabşim, biz gizlin ajanıq deyəsən, gəlib düşmüşük bura, bizi dişləyiblər, arada dərman yeyirik ki zombiyə dönüşməyək. Aha. Bu xiyar da bizə tapşırıq verir, biz də elə bil ki bunların arasına qoşulmağa çalışırıq. Açığı buna çoxdan girmişdim, yadımdan çıxıb bizim tapşırığımız nədir? Yadındadır sən? Yox. Ben de aynı. Neyse deyəsən kimsə onun qardaşıydı neydi, onu uğramalıydıq, onu tapış götürməliydi. Qalaya get arası, get orada nəsə report elə. Report elə dediğinde yani biz, bizə kim iş veribsə, yani kimin ajanları yıxsa onlara report eləməliyik. Eşitsən Mamıq? Eşitəm, eşitəm. Ha, naşıq taxtın mı? Yazı. Ha, deyirəm, ha, eladım. Zombilerin səsinə bax, zombilerin həzin səsi, bu cür post-apokalipsis məkanı. Ama akşam insan üstünde cumurlar ha, hə? Hə, mənim üstümde gündüz də cumurlar, fərq olmadı bana çox da. Ya, gündüz, yəni gəlirlər də, prosto ölübay gəlirlər gündüz, hə. Elə bir alkaş var. Can gəlir. Ay, yox, şeydir bu, misyan özlü. Hə, da. Əvvəlçin bu GRA bizi iş veren adamlardır. Bizə bunlar iş verir, tapşırıq verir. Bildim. Abi bir de burada oyunda bir sənə heç bacaramıram, əsəb oluram. Bir şey var ya, kild açmaq üçün. Mən onu bacarıram. Uy da Skyrim oynayanlar bu dəqiqə şeydi, gözü yaşdı. Skyrim'da var axı onunla insi. Nə öyle bacarmıram onu, necə eləyir? Mən onu bacarıram, asandı. Ama onu insan... Nə tər öyrədim, prosto soxursan yavaş yavaş tərpəlsən. Düzdür, başqa bir prosesi oxşuyur, düzdür, ama eyni. Nəyi tərif edirsən? A düyməsini. Yavaş yavaş başlayırsan, möhkəmləyirsən. Yo, yo, qətiyyən möhkəm salmırsan. Öyrənənə qədər möhkəm salmır. Öyrəşənə qədər möhkəm salmır. Bilsəm, real həyatda deyilədi. Hə, bura gəl, ara geçsən. Kuruq vurdu, get, gəl. Hə, mal kimi. Elevatora da var. Rahimin yanına. Ama mən sadece göstərəmirəm onu. Gerek bir dəfə şey eləyən videoda baxasan. Rahimin yanına yəqin gedirik. Baxmadım. Ay Rahimin. Ay bla. Of. Tak. Bu arada kana su bayada baxırdım bayaqdan. Aha. Sən canı oyunlarla bağlı olan animeler demə. Ə nə oyun? Oyunla əlaqəsi yoxdur onun. Var, oyundan... Yoxdur, heç əlaqası yoxdur. Adam prosto lom olubdur həyat başı. O, sən kimi bütün gün oyun oynayıb, ölüb, mənasız ölüb. Mənim kimi, sən yox. Sən hələ ölməmsən, yalan deyirəm. Rahimin maska bacası. Bir dən söhbətə bax, qardaşın adı Rahim olan qızın adı C. Step brother, step sister. Lena. Lena. Türkiye'de.
Türkiye'de tatilde olan Rusların adları değil mi? Evet abi. Kızların hepsinin adı Lena, Cid, oğlana Rahim, Abdu. Ay o Lena ne yokuşuyor. Lena niye kara deri dedi. Bəkcan? Axır ki bir tane Türk adı gördüm ama. Hanı? Berkcan. Brekcan. Brekcan. Yoksa ad değildi o. Aa bu şey, ne yadıma çıktı? Ne? Ne baş verir vabşe, bize çokmadım orada ne var? Ne baş verir orada? Sen skip eledin. Ben skip elemedim, ben prosta bakıram, prosta hiç nelemrem. Ben ne deyasıydım? O günü deyirəm, blog postta videoda baktığını deyirəm. Nihamettin Musayev Counter Strike oynuyor dostluğumda. Aa, bir tane dostluğumda köyünü izleyicim var, gözləm. Sağ olsun, buradan salam söylüyorum, teşekkürler bildiririm. Şey, düz köyünə kanaldan beri yaşayır da, yani başa çıksan, yaşayan kütlədir, başa çıksan, en zor kütlədən, başa çıksan. Yani adam bütün videolarıma demiyorlar ki, baxıb, yani, köyünə kanalı da görüb, nə vaxt lazım olsa dəstək olur, yani ürək de o. Öpürəm burası. Yani. Ama belə bir şey deyəcəm, ümid edirəm, xətirinə dəyməz. Adı yadımdan çıxıbdı, əsil adı. İsrafil idi. Yo, ne niyamettin bu sana? Adı Steam'de İsra'dı, deyorsan İsrafil idi. Atağa, quş beynəm, yani yadımdan çıxa bilir elə şeyler, çok asan. Səhv dedim, siz özür saysın. 10 sən zaten dodağımda... Skip elədim, getdi. Skip elədim, getdi, sən sıfatını götürəmədim bunu. Hə, nə baş verdi, izah elə. Achievement geldi. Ha. Yani arsan seninle danıştım, okuyamadım işte. Ay bile. Tak, bu da misyalar götürmüyor olur indi. Ha, kakaş gönlüyle deyir. Mesut. Davud. Masud Davud çağır, ne? Yani burada çoxlu böyle nidalar var, onlar ne pox yiyir, ne için? Ha, hamdın basak kartıda hesab vermiş olmasına. Sen kimsen? Aa, sata bilirim nesə. Uyda, kim pul keçirmiş ki burada. Aa, pul keçerlidir. Niyəsin deyim de, dünya dağılmayıb burası. Sırf bunlar dağılıb. Bu şəhər. Jared. Ha. Buranı karantina alıblar bu şəhəri. Ha. Və partlatmaq istəyirlər artık, bildin? Aha. Sağ qalanlarda burada nəsə axtarırdılar. Deyəsən terörist idi, yoxsa nə idisə axtarırdılar. Yadından çıxıb bu. Aha. Deyəsən bu xəstələrin necə yarandığını axtarırdılar, yoxsa bu xəstələr kim yaradı onu axtarırdılar, nəsələ bir şey. Bax, burada kofe sattım 6 dənə. Hə, başa düşdüm. Vabşim, demək bizə partlatmaq istəyirlər, biz də qoymamalıyıq. Əslində biz partladanlardanıq. Desən öl. Ayaq partladırıq onda. Ay, mən burada sumka tapmışdım yolda, ona görə məndə pul çoxdur indi. Ne alabilsin ki bundan? Silah alabilsin, tapanca. Amak ben öyle şey... Aa, yok, hiç ne yok idi. Tapanca yok idi. Amak tapanca birden çok lazım olur. Yani indi bu sualları... Adet çıxar. Ne qarıq? Sen o not spiritsin, benimki niye not spirit? Yeni ben izlaşa düşmedim. Bir, ikinci sadece pulu hanım, ben de pulları götürmek istiyorum. Ha, tapdım. Girsən də satmağa nəsə var mı? Valuables deyilən bir şey var. Sell'da girsən valuables. Valuables olanların hamısını satsın. Coffee mofi, sigaret, nəmin belə şeylər. Coffee mofi. Satla fal, masaya. Tak, mən ikinci mərtəbəyə qalxım, görüm ikinci mərtəbədə nə var, nidalar var. Satıram axı, bu niyə almır? Yaxşıdır. Davud. Aa, Davudun yanına gel, ikinci mərtəbəyə. Geldim, geldim, gözlə. Qəhvə, qəhvə neçədir? 100 dolar, ooo. Pulum arada göstərir, hə, 529. Mənim 529 dolarım var, sənə nə qədərdir? 1264. 300. Zoran, brat, lootlamağı yaxşı biləm. Şey, gəl. Liftdən gəldin, yoxsa? Ha? Liftdən qalxdın, onun yanına. Yo, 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 pilləkənlə. Şey, mən bilsəm nəyə görə pul çoxdur məndə, bu sandıqları açıram çünki şeylərlə, dəmirlərlə. Hə, mən meymuncuğu istifadə edəmirəm. Meymuncuq deyirlər ona.
Evet, ne desem burada ha? Davut, Davut şimdi olur bunun tipine bu. Aa, şu yoksur bu. Oğraş bir şey yoksur, gözlerim. Ayda, aktyon adı yazman, şeye bakmışsan. Türk seriallarına bakmamışam, yok. No place for... Ay, s*** bir şey yalan. No place for old man yazılan, diğer üçüne var, e. Ayda, bildiğim neydiysen. Hansı aktör deysen. Ha ha ha. Ha, özə adam türmədə də yatıb. Yəni həyatında hər şey eləyib çıxıb da. Ha ha ha. Ay, oxşuyur ona. Gözlə bir dəqiqə deyəcəm. Ay, Danny Trejo. Ay, sağ olun. Danny Trejo yaxşıdır bu. İspan da o deyəsən. İspan da Meksikan. İspan da Meksikan bilmirəm amma Cənubi Amerikalı da vəbşin bilinir. Deyən, nə oldu? Bir dəfə də danışıram. Bu kimdir? Biriliş. Aha, Bahir. Bahir. Chris kimdi o? Ha? Gözde. Bu yıl sahibine transfer olmuş futbolsuz adıymış. Gözde. Lockpicking. Gözde. Şimdi göstereceğim sana videoda bakarsan. Demeli mouse'la fırlayırsan bu xiyarı, bu şey demiri. Aynen tərpədirsən. Yavaş yavaş tərpədirsən bunu. Görürsən yox qırılana yaxın. Bunu belə üzerine belə belə tərpədirsən kök kök. Mən görmürəm bax onun qırılmağını. Mən bir də baxıram çünki qırıldı. Vəsiyodur. Vəsiyo. Mən zoram burad. Dayan, çərdə kimsə olacaq elə. Bahir. Bahir. Öldürməliyik onu, bu da ölüb. Hanı? Ölmüyüb, can verir. Bahir. Hə, çox 31 təşəmcəl olur. Ölüb, gözlərindən olub. 31 səkəndə də çox gözlər elə olur, bilirsən də. Aa, nə olur ya, donbaq. Aa, gedin ölüb baxırsınız. Baxil nə idi? Bax, bax Tahir. Qaçdım prosta. Nə ilə baxdıq, qayıtdıq, vəsə. Kim nə olur? Transfer oxşur. Gəl bax, gəl bax, gəl bax, sağ oxşayan bir tapdı. Nəhlət çox şeytan. Gir bota bax. Ay. Oy. Gir bota bax. Sən can kimi tapdın? Harada? Transdır bu? Deyil. Yox, come on, yox. Yox. Olmasın falan. Yox, yox, deyil. Burad deyil. Soruşma hardan bilirəm, deyil. Hardan bilirsən? Soruşma dedim. Ha, gecdin. Tak, yuxarı çıxmalı lift deyəsən. Onda qalxırıqsa liftlə. Yox, düşür, qalxır, yox, bir şeydir. Qalxırıqsa liftləndir, Burad. Ən axırıncı mərtəbədir. Nə axırıncı mərtəbə? Nə deyir? Dua ilə bağlantı. Hə, şey, mən öncə qururam. Hə, gəl, hə, gəl, yox, düzdür, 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 düz gəlmiş. Haradasan? Burada, sarının üstündə. Sarının üstündə? Ədə kimiz də burada olmalıyıq. Gözdə də gözdə qalxın da, gözdə qalxın. Liftlə, hə? Ala nə lift? Ala nə lift? Məzələnsən də. Ben sağdan niye böyle gezdim? Burada değil, iyi. Hara gedirik? Burada da sadece özürüm. Zirin üstü. Harada? Bir burada, gel sen de. Neren Allah aşağıda da o, bir mertebe aşağıda. 16 metre falan değil, yani buradan aşağı. Aşağı, yerine... aşağı, bak burada, görsen, aa, görsen aşağı göster, yerin içini göster. Ay kişi bu, güven bana, brat. Rafta yadında da o, karmakla ne tercih eledim. Körpünü saldırdım. Yadında Murat. 14 metre aşağı. Başlayacağım. Bir nazar 14 metre aldı yoksa? 14 metre aşağı yazıp. Şeyi aşağı düşmek için geri lap aşağıya düşmelisin. Zahardan düşürdü yazmaz. Ağır mertebe... Rahim. Ağır Rahim'i taktın. Tüz sen sıfatlı. Eğer Rahim'in anasını... Ağlar koyak. Gel seyle. Sərf düştüm. Sərf düştüm. Sərf düştüm. Ayna güzel. Ayna güzel. Demişəm də mən quş beynəm. Bu gün dediyim bu sabah yadımdan çıxır oxuduğum. Down, davay aşağı düş. Tapmadın. Gəl gəl yox, gir şeyə, 19-cu mərtəbəyə gəl. Trade, nə satmağa nəyin var? 5 metr, 6 metr, 4. Ay, tapdım, tapdım. Bu deyil, yoxsa. Ay yox, gəl düş aşağı liftlə, liftlə Murat, liftlə. Nə liftə gedirik? Bəli, lift, lift. Ay sən lifti və hə.
Slums. O yaşlı memunu görəndə bir qorxmaq oldu ha məndə yəni. Əy, birinci dəfə sən o vaxtda Left 4-də oynayanda o 5 dənə xiyardan birini görəndə qorxurduq. 5 dənə də 6 dənə. Topuş, tank, valla bir go, hunter, tullanan, dartan, tüpürən. Ay oğa çoxlar, 8 dənə zaddılar. Heç bir şeyden korkmamışım hatta. Çünkü o vaxtı... Multik oxşuyurlar düzdür ama buradakılar... Buradakılar da noob'lar oxşuyur. Yani... Şey, elə belərləri hə, ama cücükləri elə də yüküydün. Niye gireyim, biz hala gidirik? Ha, bu nədə? Çıxmalıyıq çölə, çölə çıxmalıyıq, gəl. Aradan çıx, şop. Buradan, buradan. Şop, şop demiş. Buradan... Görə nəsə var mı satış? Al, çıx, çıx, geçer. İsteyirəm, çıx, çıx, alacağım. Aa, med kit verir burada xiyar. Gel götür. Ayda, kısa. Bıçaklarla boğadı ya bile. Murat, müftə med kit verir. Quartermaster'dir, Quartermaster'dir. Hadi ondan git götür. Bak burada, burada, burada. Bak bu xiyar. Pulsuz med kit zat verir. Ha bu yok, burada. Buradaki. Ha. Burada. Verdi. Oğlum ne verir? Yok. F vur, şeydi. Stoklarda yazmır neler var. Ha. Su götür olsun. Onları. Üstünden vur, üstünden vur onları. Ha, İki defa vur. Özünü götür. Ay, dən görmə medkitləri düzəltmək üçün nə lazımdır? Bax bir şey. Allah razı olsun. Ha, medkit düzəldə bilərəm ki. Gauz lazımdır. Düzəlt görmə medkit lazımlı şeydir. Okey. Başqa nə? Molotov düzəldə bilirəm. Qoy bir dənə molotov düzəldim də lazım olar. Sonra night club. Aha, hardan şey edirsən medkiti? Düzeltmek inventordan dedi. Nerede? Bırak gör ne düzelttim. Hardan düzelttim de bilen düzeltmeyi daha. İğne vurursan. Ha. Ha, iğne vurursan ikinci göğü yukarıdan. Blueprint. Üçüncü. 1, 2, 3, 4, 4. 4, 4. 4. Da hansın qavağına rəqəm yazılıbsa ondan düzeltə bilirsən. Aa. Amma memuncuq düzəldə bilirəm. A o lazımdır. O məndə neçə dənədir ondan Murat? Bilmirəm. 3 dənə. Yox. Nə qədər düzəldə bilirəm? Hə bir dəfə 3 dənə düzəldirəm. Başa düşdüm. Okay. Bu nədir? İlk yazdı. Ha, okay. Bundan da bir dənə düzəldək. A o İşaret... partiyan şəhərlər temadır. Missiyanı keçəndə, missiyanı keçən. Deməli izah edeyim. Bundan əvvəl bir missiya vermişdilər. Maşınlara bomba qoymaq lazımdır. Nəsə belə bir şey düzəltmək lazımdır. Ha, orada bizə zırh paket vermişdilər. O zırh paket zırh qurd. Ətaq zırh paketi o qədər başımı qatdım ora bura atdım ki, ləzzət eləyir də şəp-şəp eləmək. Bir də baxıram qutarıb. Zombilərdən ətəsə başını qatmaq lazımdır. Mən şey girdim. Gedirdim bir maşın yanına. Orada biraz döyüşürdüm. Hamısı gəldi üstünə. Sonra qaçırdım o bir maşına düzəltdim. Elə mən də elə elədim axırda. Ninja ulduzu. Bu ne dolu? Oğlum ben, ha oğlum ben şey ne hang Divi onunla öldürdüm de. 10 baltasını götmüsem. Götmüsen sen de. Ay yo. Bu bile. 10 götürmeyi olurmuş. Ha o meydi itenden sonra baltasını götürsen. Ara geçsen ha. Ay bile. Ha çok şey itirmedin. Narahat olma. Öyle çok da güçlü şey değil. Drop eleme olursa sağ verim. Yok gel. Düştüm aşağı. Ha drop eleme olur. Ya düştüm aşağı. Ne neysen? Buna bak, elimdekine bak bir tane. Tokla. Ne neysen ki? Tokla Murat. O**u. Ne neysen ki dropu? Buna bak. X'le. Inventory'e gireceğim. X vururam ama. Dırdır o da. Qabağını attım da götün altındadır. Oturdun üstünde, oturma. Ne yapıyor? Ha, inventory'dan X. Ha, inventory'dan tulluysan. Ay kişi götün altında götür da ayağın altında. Ben ceza bunu öğrenmek istiyorum. Ha. Et ağa bu boyda əzələn var. 90 kilo əzələn var. 1 gram ağılın yoxdur. Götür da mal kimi baxır əlində dəmirini. Ara gedirik. Hə putana kontakt qırıyıcı. Qırıyı. Kontakt qırıyı. Tak baxın görün buralarda nə var gözdə. Kontak değil, kontak elini yaydı acıdık, kontak. Uy bro, nefes düştüm oğlum ben.
Bataryalar götürdüm. Ah. Of, mən nəymişəm hə. A, sən götürəndə mən götürəmirəm, yoxsa necə? Bilmirəm orasını. Double loot deyil burada, yox. Gəl. Harada qaldın, Murad? A, mən də... Oranı axtarıram. Evin içindədir o da. Parkur sənlik deyil. Yox, yuxarıda, yuxarıda. Nə deyir oğlum? Ayda, yox, ha. Yox, yox! Nə oldu? Əlim dəydi, parkur challenge-a getdi. Yox, istəmirəm, istəmirəm! Mən də elə bildim o şey deyil. O qədər pis parkur edirəm ki, mənə deyir ki, Murad, get parkur challenge-a verəm. Ha, yox, burada parkur challenge-lar var imiş. Eləmək olar əslində, bekar olanda. Zəhləm gedib əslində challenge-lardan nəmiş. Ağzımın içində niyə girsən, məsafə saxla. Sosial məsafə saxla. Koronavirus. Uzağa get. Bəyənmirsən, uzağa get. Hə. Warlord basically. Vobşim, qaqaş rapor verir ora bura ki, va burada damat budur, damat budur belədir. Damat sudalıyır, hə. Oyunun əslində şeyini, hekayəsini başlayır, hər oyuna başlayanda göstərir. Hə? Axı yox. Skipler el, skip eləyirəm gedir. Cey, oh, nəyirik? Look for airdrop. Aa, airdrop, airdrop, airdrop. Drop'a gedir hip hop G. Aa, gözlə, şey gəlsin mənə. Achievement. Achievement? Nəyirə sən achievement? Nə inirsən bura? Şey, daha özümü gücləndirmək. Hə, aha, onu mən də eləmişəm. Gözlə görüm, o haradaydı? Skills. Inventory axıntısı. Aa, nə qədər pointim var imiş. Bu nədir? Backpacker. Aha, bu nədir? Bunu düzəltdim bir dənə, yes. Tak, gözlə, başqa skilllərim nə var? Dayan, agility. Aha, agility. Agility! Tak, nə qarır bu? Dodge eləməyi öyrəndim, dodge eləməyi öyrəndim, oh! Öyrüysən. Tak. Bu qəşəy şey oxşur. Bu nədir? Power tree. Yaxş, bu nədir? Açdım, bilmirəm, nə verdilər onu açdım. Deməli, bir açdım ya, mən nəsə açdım. Bir ikisini seçdim, açdım. Haradasan, haradasan. Haradasan. Niyə haradasan? Ay bilə! Nə oldu? Heç nə yıxıldım. Deyirlər. Va, bu oyunda bir də parkurum sənə sevmirəm. Arası tullanmaq üçün gəlir ora baxmalısın. Zor, dana real həyatda hara baxsan bəs tullananda arasan? Yox, tam baxmaq deyil, yəni ucunu zadını tutturmalısan, müşqa ilə falan, nə bilə. Təxmini tutturmalısan, Murad, belə pis çıxmasın. Yo, deyil, tam tutdur. Ha, mən şey öyrəşmişəm, Tomb Raider-dakı parkura. Mən Tomb Raider yaxşı ki oynamamışam. Mən dayanı var arada lootlara baxmaq lazımdır, belə heyvan kimi qaçırıq. Onu düz deyirsən, əslində mən oyunlarda loot yığanlardanam. Loot yığmayanda özümü pis edirəm, oyunu havaya getmiş hiss edirəm. Sən öl. Abi birdən elə şeyləri itirirsən ki. Amma sözüm düz zarafat istəyirəm, bu oyun o qədər çəkmədi üçün məni. Elə bir marağım da olmur ona. Uçan təkmə, uuu. Brat, airdrop. Lazımdır tapmaq. Düşmənlərin üstündən tullan, oy bələ, zordur bu. Nə, molla mindi? Yo, əməli... Oynamsan molla mindi uşaq vaxtı? Biz başqa şey deyirdi ona, molla mindi yox. Nə deyirdiniz ona siz? Adi yanında deyirdi bu dəqiqə, amma başqa şey deyirdi, gözlə. Bələ... Yanında deyirdi də, ona siz başqa şey deyirdi. Həncəl deyirdi, həncəl deyirdi. Hə, sağ ol, həncəl, bizdə uşaqların yarısı molla mindi deyirdi, yarısı həncəl deyir. Həncəli, qışqırırlar. Həncəli, həncəli,
bəli. Həncəli? Bizdə həncəri, nəm nəsə belə şey. Hı, dala, hı, hı rusçadır. Həncəri. Hə, həncəri. Nəysə, dayan, Ali ondan sonra nəsə sözlər deyirlər. Molla haram indi amı. Ay yox, səhv saldım. Həncəri başqa şeydir, molla mindi başqa şeydir. Deyəsən. Ay dayı adamdan çıxıb həyat ağacı çoxdan da. Mən onlara çox oynamamışam onları. Ya bir dəfə uşağın burnu qırılmışdı gözüm qabağında. Ondan sonra oynamadım onu. Nə qorxuram. Mən şahsən bir uşağın tamamilə burnunu bir sart deyə qırmışam. Nə tər? Onda oyunda? Yox, başqa oyun idi. Çünki şey nə idi o? Ay da o oyunun adı yadımdan çıxdı. Buratina idi yoxsa nə idi? Düşmən sahəsinə girik deyəsən. Burad, adını indi birinci dəfə dəyişdirəm. Sən dediyin şeyi. Buratina. Amma kom multikdir. Ay, multik. Sən deyirəm multikdir. Baxmıyorsan. Oynamıyorsan. Multifində, kinodur, hər şey var onun. Hər də oyun da deyirəm. Ah, nəpis oldu. Nəpis elədi, nə? Tanıdım sənin yerinə. Niyə? Burada zombi elə pis yıxıldı ki, bir dənə belə çox mənasız. Yazığım gəldi. Öldürəydin onu. Tak, drop-u axtarmalıyıq elə, başa düşdüm. Mən zombilərini şey edirəm, zorluyuram, yəni ləzzət çəkdik. Nətəri, brad? Nekrofil sən sən. Nekrofil. Safe, ha, what safe? Altında zombilər gəzir, yazıb safe. Ölmədiniz, bəylər. Dən, həmən burada bu cür silah düzəltmişəm, qoy bir dənə onu da yoxlayım, görəm buna qayırır. Uyda! Tox nəpis vurdu, hə? Burada bir dənə öldürəndə o verən həz var, his var, o qəşəkdir. Sümüyüz adı sındırır falan. Tak, brat, mən... Gəl görəm mənim öldürdüyüm, gəl görəm mənim öldürdüyüm zom... ...deyə bilsən. Hə, loot deyə bildim. Hə, onda double loot var. Hə, var, 50 dolar götürdün. Uy, 50 nə dolar, mən 19 verdim. Aa, deməli randomdur double loot-da. Tak, buralar nədir bab ki? Biz haradayıq dünyada? Bura Türkiyənin qərb hissəsi deyək də bax. Oy, böyə nəpis düşdü. Buna bax, ya, babat da can aparırlar ya bunlar. Haa, təcəyicə qudurublar. Əvvəl belə deyilmiş. Aaa, yedi mən, aaa, xiyar yedi mən, orospu. Döyüşsən sən, gəm kömək eləyək. Döyüşürəm, gəm kömək eləmək pisəmət. Oy bilə, şapalaq qoydu, öl bilə. Durur, yatır, durur hələ, durur hələ. Burada pisəm nə pisdir? Zombilərin ölümünü bilmirsən nə vaxt ölürlər. Bax, bu nədir, bu nədir, bax, bu nədir? Bura gəl, bu qalımqa, Puh, balımqa var, ha, balımqa necə partladı bunları məhdəgərlər, hə? Nəyi? Ha, bildim, bildim. Burad, sən elədin onu. Haa. Balonkan bir dənə vır, qaz sızmağa başlayacaq. Ondan sonra bu şeydir. Hə, balonkan nə ilə vurursan? Elə üstünə vır da, partlar. Bir dək, 40 şeydən istifadə eləmək olmur, hə? Qırıq şeyi bilmirəm, amma deyir ki, loot axtar. Drop axtar. Mən tapmıram, ne drop-u? Bu salının içində gəzməli deyəsən. Alo. Alo. Слышу, слышу. Ну я сейчас играю, я сейчас видео снимаю, поэтому не могу ответить. Hala. Aa, burada bir tane kalınca şey var. Zombi, dırmanı belliyir. Bizim kimi. Ha da o pis zombilerdendi. Oncuq. Burada pis zombiler var. Ay, daya ne bu sahada loot aktarmalı. Gel, ben başa düştüm, böyle başa düştüm. Ha da haradansa gelir ha. Aa, koysan. Üç kuzu, üç. Öl. Öldüm lan. Şerefsiz. Diyanaya ben bir tane medkit işledim. Dur kona baba vururum vururum ölmür. Niye brad? Çok istiyor da sana.
Aa, qaz balonu kas tapsan xəbər edər. O bomba kimi istifadə etməyə olur, öyrəndi bunu. Vırıram sonra qızağımı alıb atıram. Ay bla, ay bla. Burada məli başdı bir dənə şey jivoydu bir dənəsi. Qaçır eləyir, şapalaq vurur adama. Aa, ilk dəfə ki şeydir, açdım şeydən. O iynə ilə. Bacardığım brat, halaldı. Aa, burada çox shooter zombilər var, ey sən öl. Qaçır. Otomusta görüşəndə bu. Sən öl. Token olanı götürdüm. Tapdın dropu? Yo. Sahə dəyişdi axı. Bilmirəm, bəlkə tapdın. Zombilər yığ bura. Hara brat? Odadılar, at da, gözdə, at. Of! Sən xəbərin var, səsə yığışırlar. Aha, gəldi biri. Dırmanan biri gəldi, sən üzündən öl bilə. Ha, dırmanan biri gəldi, ona bax. Öldür da. Ha, göz bilə, yıxıl öl. Ona bax sən canı. Tok vurdu xiyara. Getdi, rəhmətə getdi. Tak. Aa, mən də ona, deyirəm əli. Bəlkə ora dırman yerdəymiş, ora gediş. Ətağa bilmirəm. Sənin də gözün qaralır hərdən. O şeyə görədir, günə görə. Mənə də gəl şeyə görə, deyə bizim o dişləyiblər ona görə. Mənə elə gəlir ki, amma günə görə. Çünki mən günə baxan kimi əlim belə şey eləyir. Qabağımda hər şey qaralır, əlim tutur sıfatına. Hə, burada qaqaşın biri ölüb, rəhmətə gedib. Oh, yazıq. Yazıq. Səni görürəm, amma mən danışıram. Səni görürəm, amma mən danışıram. Ha, lockpicking. Lockpicking. Lockpicking ustası Trigintaseptəm gəldi. Birinci dəfədən. Birinci dəfədən brat. Kart soğan, ay yox, soğan demiş. Soğan nədir şey? Girə bildin onsa. Açdım ha, qırdım. Ay roxu şeyin. Nə, kırşaya çıxmışam. Necə? Hardan? Aa, putana drop. Tapdım, gə. Eşitsən kimsə nəsə qapını qırır, amma nəsə pox olacaq elə axırda. Bilmirəm. Allah bilmirəm. Drop yox. Heç bir şey yoxdur. Kim götürür be? Bunu. Yani droplar da o. Ha. Aha, döyüşəcəyik deməli. Eşitsən nəsə kimsə qapını döyür. Biləm ki, poxu çıxacaq onun.